Salam, telefonda qeyd etdiyiniz səsi daha keyfiyyətli hala gətirmək istəyirsinizsə, bu videonu axıra kimi diqqətlə izləyin. İlk öncə Google-a daxil oluruq. Daxil olduqdan sonra Adobe Podcast yazırıq. Yazdıqdan sonra daxil oluruq. Daxil olduqdan sonra biraz aşağı gəlib burada konuşma səsini yüksəlt seçirik. Seçdikdən sonra önümüzdə belə pəncərə açılır. Açılan pəncərədə istədiyimiz səsi seçirik. Buraya gətiririk. Gətirdikdən sonra səs yaxşılaşdırılır. Burada bir qədər gözləmək məcburiyyətindəsiniz. Və səs yaxşılaşdırıldı. Əgər sizdə bu belə haldadırsa, üstünə bir dəfə klik edin. Bu seçilsin. Seçildikdən sonra indirə klik edirsiniz və səsiniz daha keyfiyyətli hala gəlmiş olur.